Əziz həmvətənlərim, bacı və qardaşlarım, cəbhə bölgəsində düşmənlə üz-üzə duran igidlərim, oğullarım, ata və qardaşlarım, elə bilməyin ki, biz burada sakitik, heç nədən xəbərimiz yoxdur. Xeyr, bütün hadisələrin hər saniyəsini izləyirik, hər şeydən xəbərimiz var. Sizin qeyrətinizə qurban olum. Biz sizinləyik. Bugün o mənfurların balalarımızın döktüyü qanına qurban olum. Artıq bütün kini, küdurəti, şəxsi ambisiyaları, sən mənə, mən sənə dedəyənləri qoyaq bir qırağa və bütün Azərbaycan üçün ayağa qalxaq. Hamımız bir yumruq kimi yaşımızdan asılı olmayaraq vətənin olum qalım məsələsi həll olunur. Bizə əskərlərimiz, ordumuz və qeyrətimiz lazımdır. Biz sizinləyik. Qalx ayaq Azərbaycan. Hamımız bir yumruq olub düşmənə qalib gəlməliyik. Sonra isə öz daxilimizdəkiləri həll etmək asandır. Qalibiyyət, qələbə, əzmi ilə qalx ayağa Azərbaycan.